Bu adamın bu araç. Prezident Bela, terrorun kurban olabilir. Peki, yok, yok. Ana! Ancak plana daxil olmayan bir nefer var. Ve yalnız o prezidenti xilas edə bilər. Hiç eləməsək, bütün heyeti öldürərlər. Gedirik, tez olun. Lənətə gəlsin, bəs oğlum ona. Gerard Butler, Aaron Eckhart, Morgan Freeman'ın iştirakı ilə. Canan, hücum edilir. Təcili buradan qalxın. Olimpin Süqutu, döyüş trilləri. Ərazini boşaldın, tələsin. Fevralın 22-si, saat 21-də. Gedi qayıdır.